Torpaqlarımızın azad olunması, vətənimizin bütövləşməsi uğrunda ölümün gözünə dik baxıb şəhidliyin zirvəsinə ocalan vətənimizin igid oğullarından biri də şəhid Ümid Bahaduroğlu ad nosudur. O 1992-ci ilin 17-sində Naftçıvan müxtar respublikasının Babək rayonunda anadılmışdır. İki bacının bir qardaşı olan Ümid 2010-cu ildə Babək rayonunun hərbi komissarlığı tərəfindən müddətli hərbi xidmətə çağırılmışdır hizmetini başa vurub bitirsə də, vətənə məhəbbəti, hərbiə bağlılığı geridən ümidi hərbiə qayıtmasına səbəb olur. 2020-ci sentyabrın 27-sində ikinci Qarabağ müharibəsi başlayanda hər bir igid kimi ümidlə müharibəyə getməyə can atır və istədiyinə nail olur. Döyüş yoldaşlarının söyəldiklərininə görə, təlimlərdə ayağından aldığı zədəyə komandirlərin təkidinə baxmayaraq oktyobrun 24-də müharibəyə Mütləq əlade düşmənlərin canın qövəsini məhv etmiş, dəfələrlə yaralanmağına baxmayaraq şahada üçrəngli bayrağımızı saçmaq ümidi ilə ağrıya sancaya dözərək son nəfəsinə kimi iliçəsinə döyüşür. 7 Noyabr çəkili zirvəsinə yüksəldilən ümid 13 Noyabr Badakçayında torpağa tapşırılır. Ölümündən sonra şu anın azad olunmasına görə vətən uğrunda medallarla təltif olunur və Qanqəndə şəhəri 4 nömrəli tam orta məktəbə adı verilmişdir. Allah bütün şəhidlərimizə rəhmət etsin.